vacib xəbərləri qaçırmamaq üçün kanala abunə olun. Gün ərzində polislər Donetsk vilayətinə endirilən rusların 21 zərbəsini qeyd edib. Yaralananlar arasında uşaqlar da var. Belə ki, ruslar 29 mülki obyekti raket zərbələri ilə dağıdılıb, 15 yaşayış məntəqələrini atəşə tutub, ölən və yaralananlar var. Rus qoşunları Baxmut, Avdiyka, Krasnogorivka, Chasiviya, Nikolayevka, Marinka, Kurakhove, New York, Orlivka, Kiski, Bohoyavlinka, Pervomayski, Netaylovi, Georgiyka, Erfitka adlanan yaşayış məntəqələrini darmadağın ediblər. Ruslar artilleriyadan və çoxsaylı smerç, Qrad və Uragan reaktiv yayılım atəş sistemlərindən atəş açıblar. Ən azı 16 fərdi evi, 7 yaşayış binasını, quşçuluq fermasını dağıdıblar. Kurakhove şəhəri raketlə vurulub. Ruslar 3-5 mərtəbəli binanı dağıdıblar. Hadisə yerində partlayıcı qurğular üzrə texniki mütəxəssislər və istintaq əməliyyat qrupu işləyir.